Salam, hər vaxtınız xeyir. Abşeron rayonu Saray qəsəbəsində hörmətli, dəyərli müştərilər. 1.3-də sizin üçün 2 mərtəbə monolitli ev, aşağı monolit, yuxarı monolitli ev hissəsi, amma belə variantdır. Hörmətli, dəyərli müştərilər, daxil olduğunuz avtomatik şalüsdən içəri maşın rahatlıqdan girə bilir və orada da qəşəng. Evimizin qabançiklə üzü bəzədilib, Tarşovka divarına tarşovka vurulub, qoşa daşla inşa olunub, fundamenti 60-ın 40-adır, kəməri də var. Ev moderni tipdədir. Bax diqqət eləsəniz görəcəksiniz. Balkonlu evdir. Evin son tamamlanma işi gedir. 1, 2, 3, 4 daş kürsüdədir evimiz. Hörmətli, dəyərli müştərilər. Keçirik evimizi, dəhliz qarşılayır bizi. Son tamamlanma işi qapı, laminat və qapı, laminat. Aboy qalır. Bax aboyuna da başlayıblar. Bax həm zövqə uyğun aboylardır. Bax bura bizim gözəl zalımızdır. Zalımız qəşəng, səliqəli kerma qranitlə vurulub. Aşağı mərtəbə bütün kerma qranitdir. Bax bura mətbəxidir. Mətbəxi çox genişdir, səliqəlidir. Tez gəlib alsanız əyərləri zövqünə uyğunuzda aboylarda vura biləriz. Aşağının santral qovşağını görsət, asma tavan olacaq. Kerma qranitli isti polla təsbih olunub. Aşağı mərtəbə bütün isti poldan ibarətdir. Keçirik evimizin yuxarı hissəsi ilə tanış etməyə dəyərli müştərilər. Yuxarı qəşəng səliqəli 3 dənə otaqdır və istəyəşqə verilib və laminat vurulacaq. Radiator sistemidir. Hörmətli dəyərli müştərilər, bax burada qəşəng səliqəli bir otağımız var və balkona çıxışımız da var buradan. Bir dənə gəl balkonumuzu da göstərək. 2 nömrəli Bakı bus marşrutlarına tam yaxın məsafədə yeri. Bax burada balkonudur. Çox qəşəng səliqəli yerdədir, çox dəyərli müştərilər. Keçirik indi evimizin ikinci otağından tanış etməyə sizləri. Aboy başlanılıb yuxarı mərtəbədən. Qəşəng səliqəli evdir. Otaqlar da çox geniş-geniş otaqlarımız da. Sizə deyim, qeyd edim ki. Bax, bura bir otağımızdır. Yuxarı mərtəbəndə santral qovşağında göstərək. Hörmətli, dəyərli müştərilərə, bu evə sahib olmaq istəyirsinizsə əyərləri bioda olunan nömrə ilə əlaqə saxlayın və qiymətini deyirəm 105 min manata reallıqda endirim var. Sağ olun, var olun.